Verilişin baş sponsoru Berga çayları. Sponsorlar Altun Saray ve Biogay adamcıları. Özel. Azadlığım gül açıp torpağım daşım üstte. Geleceğe giden yollar geçi senin emeline. Azadlığın bünövresi möhkem oldu temelden. Zeferlerden zeferlere yol açırsan Azerbaycan. Azerbaycan, her yeni hali gelen yaradır sana Azerbaycan. Sen zefersen Azerbaycan. 44 günlük yürüyüşte gösterdin kudretini. Vətənimin seyrinə çağırdın milletini. İlhamın kudretinden güc aldıkça ordumuz, düşmənin tapdağından azad oldu yurdumuz. Gələcəyə gedən yollar keşi sənin əməlindən. Azadlığın bünövrəsi möhkəm oldu temelden. Zəfərlərdən zəfərlərə yol açırsan Azərbaycan. Hər gün yeni xarik gələn yaradır sana Azərbaycan. Ey qüvvətli Azərbaycan. Sen Azerbaycan, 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 Azerbaycan. Ben hemşe fəxr etmişəm, İndi de fəxr edirəm. Mən Azərbaycanlıyam. Mən həmişə fəxr etmişəm. İndi de fəxr edirəm. İndi de fəxr edirəm. Mən Azərbaycanlıyam. Zəfərlərdən zəfərlərə yol açırsan Azərbaycan. Sabahınız xeyir olsun, hörmətli tamaşaçılar. Doğma ARB TV-də bir özəl media layihəsi olan Özər yenidən efirdədir. Noyabr ayı əlamətdar hadisələrlə zəngindir. Zəfərli, qürurlu günlərimizlə zəngindir. Bu ay noyabr ayının 8-i
biz zəfər günümüzü qeyd etdik. Davamında, həmən davamında 9 noyabr bayraq günü qeyd etdik. Ölkəmizdə hal-hazırda COP29 tədbiri keçirilir. Azərbaycan ev sahibliyi edir. Bir sözlə, bu ay çox əlamətdar bir hadisədir və hər bir sənət adamı öz yolunda, öz işində, nəinki sənət adamı, hər bir vətəndaş öz yolunda bu xüsusi və özəl günlərə öz qatqısını qatır. Və bugün, bu səhər bizim dəyərli, sevilən xalq artistimiz Gülyaz xanım Məmmədova da öz sənət yolunda yeni bir layihəyə imza atdı. Asan könüllülərlə bərabər gözəl bir mahnı hazırladı. Hoş gəlmişsiniz və demək olar ki, elə televiziya məkanında ilk dəfə mənə elə gəlir tamaşaçılar bu layihəni dinləmiş oldular. Hoş gəlmişsiniz. Təşəkkür edirəm. Xoş günümüz olsun. Salamlayıram bütün tamaşaçılarımızı. Bayramlı bir aydır. Deyim ki, bayramımız mübarək olsun. Bəli. Günlərimiz uğurlu, gözəl, həmişə belə coşqulu olsun. Və bəli, mən öncə sizə təşəkkür edirəm. Çünki bugün bu layihənin burada səsləndirilməsində sizin böyük köməyiniz oldu və dəvətiniz sayəsində təbii ki, bu gözəl asan könüllülərimiz Bəli. Bu mahnını, bu əsəri deyim, işıqlandırdıq. Musiqisi gözəl qızımız, gənc bəstəkar Əsmər Behbudova. Elə mi? Burada, gəlin, Əsmər xanım, yaxınlaşın bizə. Bura. Əsmər xanım, sözləri isə Loğman Qorqudundur. Bəli. Və bu barədə mən istəyirəm gəlin. Ki, Rəsul bəy və yaxud da Əsmər xanım ətraflı danışacaqlar. Gəlin, mahnının Bəli. Bəstəkarı danışsın. Əsmər xanım, xoş gəlmişsiniz, buyurun. Salam, çox sağ olun. Siz də çox sağ olun özəl media olaraq bizim üçün bugün bu şəraiti yaratdığınız üçün və ilk dəfə Yəni, sizə özəl olaraq bugün mahnım burada səsləndi. Biz bunu Gülyaz xanım və bir neçə məşhur ifaçıların belə deyim, təqdimatında və asan könüllərin, solistlərinin iştirakı ilə ilk dəfə burada səsləndirdik və mədəniyyətimizə Sən Zəfərsən Azərbaycan adlı yeni bir himn olaraq bunu təqdim etmək Zəfər istəyirik. Zəfər günümüzün növbəti il dönümünə həsr olunmuş bəli, bəli. Bir əsər bəli, dinləmiş bəli, olduq. Bəli. Sözləri Loğman Qorqudun, musiqisi mən Əsmər Behbudovanın və aranjmanı Emil Elmanoğluna aid olan bir möhtəşəm bir əsər üzərib çıxdı, əlsəyib gəldi və doğrudan çox qürur ilə, necə deyim, bunu təqdim etdiyimiz üçün, yəni bugün çox belə Necə deyim, çox sevindim. Çox. Və Asan Könüllülər Təşkilatının əməkdaşı Rəsul İbrahimov da bizimlədir. Xoş gəlmişsiniz Rəsul. Çox sağ olun, hər vaxtınız xeyir olsun. Mən də təşəkkür edirəm dəvətiniz üçün və Əsmər xanım da, Güləz xanım da dediyi kimi bu layihə Azərbaycanın zəfərinə həsr olunan layihədir və bu layihədə digər sənətçilər də iştirak edirlər, hansı ki Nadir Üstəmli, Əmrah Musayev də iştirak Bəli. Edirlər. Və Asan Könüllülərlə biz belə bir layihəyə imza atdıq və Zəfərimizin növbəti il dönümündə Zəfərin yeni himnini biz təqdim etdik sizin efirinizdə. Nə gözəl, xoş gəlmişsiniz bir daha. Buyurun, çox sağ olun, təşəkkürlər. Güləz xanım, əyləşin zəhmət olmasa. Əyləşin. Və gördüyünüz kimi bugün bu səhər bizim studiyamız dəyərli qonaqlarla verilişimizi, proqramımızı bəzəyəcəklər. Mən böyük məmnuniyyətlə təqdim etmək istəyirəm Azərbaycanın məşhur aktyoru, televiziya aparıcısı, Respublikanın əməkdar artisti Əkbər Əlizadə, xoş gəlmişsiniz. Xoş gününüz olsun. Əyləşin zəhmət olmasa, mənim əziz qonaqlarım, əyləşin. Hamınızın sabahı xeyir olsun. Mən də salamlayıram sizi, buyurun. Verilişinizin tamaşaçılarını, əziz həmkarım Salihi, sevilən sənətkarımız Gülyaz xanımı, Rəsul bəyi salamlayıram və əminəm ki, bugün tamaşaçılarımız bu verilişə Baxdıqca zövq almış olacaqlar. Mütləq. Avaza köklənmək istəyirəm. Və icazənizlə mən növbəti qonağımı böyük sevgi ilə təqdim edeyim. O mənim üçün çox əzizdir, çox doğmadır. Çünki mən sizə bir sirr açım. Mən hələ radioya gəlməmişdən öncə mən onu dinləyirdim. Onun səsinə vurğun idim. Ondan da nələrsə öyrənirdim. Virtual olaraq, yəni. İllər keçdi, zaman keçdi və təsadüfə baxın ki, o artıq mənimlə bax, yan-yanadır, mənim Can. Əziz qonağımdır. Azərbaycan televiziya məkanının mədəni, kübar, savadlı. Bunu hər dəfə demişəm ki, Azərbaycan televiziya məkanında çox az melaman aparıcılar var. Məhz melaman aparıcılar var. Leyla Quliyevanı bu siyahıda misal çəkə bilərəm və
Bugün bu səhərki qonağım Salih Bağırov İctimai Televiziyanın sevilən siması. Bu səhər bizimlədir. Xoş gəlmisiniz. Çox sağ ol əzizim, çox sağ ol qonaqları. Bizim tamaşaçılarımızı ürəkdən salamlayıram. Nə gözəl ortam, bəli. Nə gözəl dəyərli çox, insanlar, çox, sənət yoldaşlarımdan bir yerdəyik bugün. Gözəl günləridir xalqımızın və bu gözəl günlərin içindən salamlamaq insanlarımızı çox böyük bir önəm daşıyır. Və məxsusi olaraq, mən hər zaman Kazımla söhbət edəndə, Əkbər bunu qeyd edirəm, Kazım çox etibarlıdır. Kazım dünəninə salam verməyi çox, bacaran insandır. Nə gözəl vurğuladın, dünəninə salam verən. O, sabahına dünəninə söykənib gedən oğlandır, dostumuzdur. Və bax, təxminən 2000-ci illər idi də sənin söylədiyin bu xatirə. 24-25 il keçir üstündən. Bu adam həm radio efirində, həm televiziya efirində hər zaman onu vurğulayır ki, mən Salihi dinləmişəm, dinləyicisi olmuşam. Bax, mənim televiziyadan əvvəl radio illərim olub, fəaliyyətim olub. Yəni, mən deyirəm ki, insanlar bugün salam verdiyi adamı sabah görürsən ki, görməzdən gəlir. Biraz populyar olan kimi, eşq olsun. Həmən bu etibarına görə sənin əlini bir daha sıxmaq. Sağ ol, mənim əzim, sağ olun. Bugün bu səhər o qədər dəyərli qonaqlarım var ki, Əkbər bəy mənim üçün bir başqa talantdır. Bəli. Əkbər Əlizadə bir başqa talantdır. Yəni, teatr səhnəsində, mən hələ kino seriallar demirəm, yəni canlı kinoda, teatrda. Yəni, mən Əkbər Əlizadə haqqında bir veriş hazırlamışdım. Qonağı idi, mənim qonağım idi. Yəni, mən araşdıranda bir daha fərqinə vardım ki, insan necə talantlı və necə peşəkardır. Xoş gəlmişsiniz, Əkbər bəy. Xoş gününüz olsun, Kazım, minnətdaram. Mən həmişə deyirəm ki, qarşında olan insanın özü dəyərli olmalıdır ki, sənə dəyər versin. Məni dəyərləndirdiyinizə görə təşəkkürümü bildirirəm. Mən sizə uğurlar arzulayıram. Hər zaman maraq dairəsində, diqqət mərkəzində olasınız. Bu insanlar bizdən də əvvəl səhnədə, fəaliyyətdə, biz hələ uşaq idik onlara baxanda. İndi biraz belə bu söz bəzən insanların xəttinə deyil, amma doğrudan da uşaq idik da. Və bu insanların heç birini şöhrət dəyişmədi, çaşdırmadı. Maddiyyat çaşdırmadı. Tutduqları mövqeyi çaşdırmadı. Yəni, bu bilirsiniz nədir? Nadir bir haldır. Düzdür. Bu insanlar birinci gün səhniyə necə gəldilər, insanlıqları da, sənəti də 30-40 ilə yaxındakı səhnədədilər, belə də qaldı. Bu, böyük bir təməldir. Sizin nüvəniz möhkəmdir, təməliniz güclüdür. Burada bir məqamda var, Salih Məhməzim. Hər şey söykənir peşə sevgisinə. Bəli. İnsan öz sənətini sevirsə, ondan qazandığı uğurlardan lovğalanmır və bu ondan özündən razılığa gətirib çıxartmır. Bu insan sənətinə məşğuldur. Həmişə özündən lovğalanan insanlar bu sahəyə, mənim fikrimdir, məşhurluq üçün, populyar olmaq üçün gələn insanlardır və daxilən keyfiyyətsiz insanlardırlar. Sənətini sevən insanlar heç vaxt sənətində qazandığı uğurlardan lovğalanmır və özündən razı olmur deyə düşünürəm. Səhərin bu çağında gəlin yenə də gözəl bir musiqi bizim əziz, dəyərli Əkbər Əlizadədən mütləq gözəl mahnı ifa edin zəhmət olmasa. Haradasa bir sevgi var, haradasa yollar var deyə biz dinləyəcəyik sizə. Amma öncə icazənizlə mənim sizə hədiyələrim var. Hörmətli qonaqlarım, verilişimizin baş sponsoru Azərbaycanın dadlı, ləzzətli çayı Berqa çayından bu səhər qonaqlarımıza təqdim edəcək. Elə indi hal-hazırda biz studiyadan öncə də kulistə də Berqa içirdik. Bəs bizim əhvalımızın belə yaxşı olmasının sizcə səbəbi nədir? Bəlkə bir Berqa. Gətirin zəhmət olmasa, Berqa çaylarından dəyərli qonaqlarımıza hədiyə bugün verilişimizin baş sponsorundan hədiyə olunacaq. Çox sağ olun dostlar, çox minnətdaram, əziz qonaqlarım. Çox sağ olun. Biz çay içən xalqıq da, bilirsiniz də. Və ona görə də çayın yaxşısını sizin üçün hazırladıq. Payınız artıq olsun. Mütləqilən də özünüzlə götürün, nuş olsun. Çox sağ olun. Çox sağ olun. Siz də sağ olun. Berqa ilə əhvalınızı dəyişin. Verilişimizin sponsoru isə Altun Saraydır. Altun Sarayda hər gün möhtəşəm şov proqram. Elə bax, bugün axşam Altun Sarayda doğrudan da əsr şov yaşanacaq. Fərq eləmir ki, bugün nəsə əlamətdar bir gündür sizdə. Elə dostlarla, ailə üzvlərinizlə bərabər yaxşı istirahat etmək istəyirsinizsə, yolunuzu Altun Saraydan salın. Gözəl həyatındadır. Altun Sarayda təkcə şov proqram deyil, eyni zamanda toylarınızı, müsaitlərinizi də keçirdə bilərsiniz. Dadlı mətbəxtdən, peşəkar xidmətdən yararlana bilərsiniz. Altun Saray, təşəkkürlər bizimlə olduğunuz üçün, minnətdaram. Əkbər bəy, səhnə sizi gözləyir. Gəlirəm.
Gəlin. Kazım, uzun illər bundan əvvəl bizim sevilən sənətkarımız, xalq artisti Yaşar Nuri Hicran Mehbalıyeva ilə yeni il gecəsində ifa etmişdilər. Musiqisi Telman Hacıyevindi, sözləri Baba Vəzir oğlunun. Sonra qismət oldu, mən sevilən sənətkarımız Brilliant xanımla da bunu duet şəklində ifa etdim. Salamlayırım, salamlayırım. Amma bugün sol oxuyacağım. Böyük məmnuniyyətlə. Çox gözəl mahnıdır. Yollar mahnısıdır da. Haradasa sevgi var. Haradasa sevgi var. Amma yollar da istifadə olunur. Buyurun, sabahınız xeyir olsun. Özəl davam etməkdədir. Görmüşəm gülüm səndə, üzüm gülür biz görüşəndə. Sevgilim hər gün səni mən gözləyirəm, bir vəfalı yar izləyirəm. Neyləsin bu yollar, qardasa sevgi var, bizi gəzir tək axtarır yar, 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 yar. Neyləsin bu yollar, qardasa sevgi var, bizi gəzir tək axtarır yar. Bu dünyada nahak yorul, bu yollar bizi qovuşdurur. Elə bilmə ayrılırıq, gen düşürük, dünya dardı biz görüşürük. Neyləsin bu yollar, haradasa sevgi var, bizi gəzib ey axtarır yar, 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 yar. Neyləsin bu yollar, haradasa sevgi var, bizi gəzib ey axtarır yar. Bilmirəm nə görmüşəm gülüm səndə, üzüm gülür biz görüşəndə. Yazda çiçək qışdan icat gözləyirik, bir vəfalı yar izləyirik. Neyləsin bu yollar, haradasa sevgi var, bizi gəzib ey axtarır yar, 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 yar. Neyləsin bu yollar, haradasa sevgi var, bizi gəzib ey axtarır yar. Səhərimizə, bu sabahımıza çox rəngarəngli qatdı bu mahnı da. Sabahınız xeyr olsun. Doğma ARB TV-də özəl davam edir. Deyirəm, ilahi insanda nə qədər talant olar. Aktyor, aparıcı, ifaçı, rəqs etməsi. Məni çox tərifləyəndə pörtür ama. Yox, valla mən tərif edirəm. Vallahi çox sağ olun. Dəyməsin, gözləyməsin. Doğrudan da yəni. Allah qorusun. Təşəkkür edirəm, çox sağ olun. Rəqs. Əslində, çox sağ olun, Gülyaz xanım. Əslində müğənni olmaq həvəsi ilə gəldim sənətə. Uşaqlıq illərimdən, hə, bunu bilməyənlər bəlkə indi xəbər tutmuş olarlar. Amma qismət elə gətirdi ki, mən aktyor olmalı oldum. Deyirəm, bəlkə də belə yaxşıdır.
Elbette. Çünkü aktörlerimiz az sayıdadır ve asıl aktör olmak için, yatta kalmak için çok çantaşanlık etmelisin, çalışmalısın. Ben hemşe deyirəm ki, tamaşaçılar ilk növbədə səhnədə olan insanın insanı keyfiyyətlərini birinci dəyər verir. Ki o kimdir, həyatda neçidir, insanlarla, tamaşaçılarla necə ünsiyyət qurur, rəftarı, davranışı nə yerdədir? Baxır, qəbul edir, bəyənir, sevir, sonra həmin insanı başlayır ürəyində gəzdirməyə. Sonra onu başlayır izləməyə tamaşalarda ki, mən onun adına gəlirəm, mən ona baxmaq istəyirəm. Vay o gündən ki, elə rollar olur ki, sən o rolu oynamaq məcburiyyəti qarşısında qalırsan və tamaşaçı məyus olur ki, özümdən danışır, amma mən Əkbəri belə rolda görmək istəməzdim və yaxud görmək istəmirəm. Amma bu bizim işimizdə axı. Ona görə mən düşünürəm ki, o aksiyonlar ki, müəyyən pilləyə, mərtəbəyə gəlib çatanda mütləq seçici olmalıdırlar. Mən şəxsən beləyəm, bu təvəzzükarlıqdan, müştəbəhlikdən, təkəbbürlükdən uzaq olsun. Mən kimdən oynayacağım, tərəf müqabilim kim olacaq? Mən istəyirəm tərəf müqabili olan şəxs səhnədə də, elə bax belə verilişlərdə də, proqramlarda da biri-birilərinin tələblərinə cavab verməli olsunlar. Yəni, yağ bala qarışsın, söz-sözə calansın, söz-sözə bənd olsun, fikir-fikiri sözün yaxşı mənasında üstələsin. Onda baxan tamaşaçı deyir, bəh-bəh, nə gözəl, elə mənim istədiyim bax budur. O zaman zövq meydana gəlir və sən o zövqü özün bilmədən başlayırsan aşılamağa, daşımağa, yansıdırsan və tamaşaçı deyir ki, kaş ki yenə də onları bir yerdə görərdim. Sən onlar tamarzı qalmalıdırlar. Deməmədilər ki, ay, bu aksiyon uzunçuluq elədi. O məqamda o sözə güldüyü də, bir də onu niyə təkrarlayırsan, var axı belələri. Komediya kalidoskopdur, anında baş verməlidir. Əgər sən orada bir balaca çək-çevirə salırsansa, tamaşaçı darıxır. Mən elə gəlir ki, indi sürət zamanında internet dövrüdür. Gərək tamaşaçı darıxmasın, hər şey anında baş versin. Bəli. Və bugün bizi tamaşaçı dəyərləndirib, qiymətləndirdiyinə görə biz o həddi dərəcəni qoruyub saxlamalıyıq. Bir məqama toxundu bizim qonağımız Əkbər bəy, Güləs hanım, sizə də sual verim, Salih bəyə də. Mən yanlış anlamadımsa, siz vurguladınız ki, tamaşaçının xalqın qəlbinə yol tapmaq üçün tamaşaçı səni bir şəxs olaraq da tanımalıdır, elə deyilmi? Mən Azərbaycan tamaşaçısı, mən düşünürəm, belədir. Belədir. Mən razıyam sizlən və bu anda mənim bir fikir keçdi ağlımdan. Doğrudan da Azərbaycan musiqisində nə qədər istedadlar var, çox talantlı insanlar var ki, amma xarakter olaraq və şəxs olaraq hələ bizə özlərini tanıtmayıblar deyə onlar biraz kölgədə, içlərində adalanlar da var, yəni əməkdar artist də var. Mən deyərim, indi ad çəkib incitməyim kimisə, amma var belələri. Biz onu sadəcə olaraq xarakter olaraq həmişə tanımamışıq deyə və həmişə özünü çəkib kənara deyə, bilməm, kompleksi nədirsə, ona görə o qəlbə yol tapmayıb. Bir az da belə deyək də, elə bil, sanki xalqın qabağında yıxılmalısan və qalxmalısan. Ki onu da sənə tanısın ki, görün bu necə qalxdı, məsəl üçün. Hə, razısınız mənimlə, Güləs hanım, danışın bu barədə. Əvvəla biz bu sənətə gələndə arzu istəyinlə gəlirik hər birimiz. Düşünmürük ki, xalq artist olacaq, üzr istəyirəm, el şəhərlərində çağırılacaq, pul qazanacaq və yaxud da ki, başqa bir dünyanı gezəcək. Hər tərəfli deyirəm də, düşünmədən biz arzu istəyimizə çatmaq üçün gəlirik və o şöhrət səni özü ağuşuna alır. Özü səni qucaqlayır. Bizim qazandığımız nədir? Tamaşaçının gözəl alqışı, gözəl sözləri, gözəl bir-birimizə olan münasibətlər. Mən bu sənətdə o qədər üstünlük verirəm. Gözəl dostluğu, hamı bir-birini çox istəsin, hamı bir-birinə hörmətlə yanaşsın, sənətinə, xasiyyətinə, hamısı rol oynur. Nə deyirlər ki, filan kəs gözəl sənətkardır, bir köpüklü adamlığı yoxdur. Bu söz yaxşı sözdür, deyirlər. Əfsus ki, zaman-zaman yox, mən deyərdim, çox tez-tez bu sözləri, çox tanıdığımız insanlar haqqında eşidirik. Gözəl sənəti ola bilər, amma insanlığı görürsən, o deyil. Və bu halda tamaşaçı, üzr istəyirəm, sizin sözünüzü kəsdim, Güləs hanım. O qədər gözəl hiss edir və bizi bizdən də yaxşı tanıyır. Bilirsiniz, bu inanılmaz bir şeydir. Heç kimi, heç bir vəkilə aldatmaq mümkün deyil. Baxın, insanların məhəbbətini, sevgisini
kazanmağın özü Allah'ın böyük bir lütfüdür. Ay sağ ol, mən deyəcəydim. Bilirsiniz, o insanın özündən asılı olmaz. Səndən asılı deyil. Biz hamımız o işi görürük. Biz niyə səhnədəyik, biz niyə efirdəyik, biz niyə tədbirlərdəyik? İnsanlarımız üçün, bu xalq üçün, düzdür. Bəli. Və biz onlara məcburi, üzr istəyirəm bu ifadəmə görə, sıraya bilmərik ki, məni sev, məni çox istə. Bu mümkün deyil. Seçim onundur. O özü istəsə bizə baxacaq, istəsə baxmayacaq. İstəsə məmnuniyyətlə sevəcək bizi, istəsə bir xoş söz də olmasa deyib keçəcək üstündən. Amma o böyük bir lütfdür və insanlar efirdə, ekranda, səhnədə olan adamlar bunu unutmamalıdırlar. Səmimi olub, düzgün olub, olduğun kimi efirin arxasında və efirin önündə olacaqsansa, səni insanlar sevəcək, səni insanlar məmnuniyyətlə qəbul edəcəklər. Ona görə bu çox vacib bir şərtdir. Xalqın sevgisini qazanmaq bu. Heç bir şeylə əvəz olunmur. Bu milyonlarla əvəz olunmur. Bu məhəbbət başqa bir şeydir. Gəlin o zaman bu mövzunu bir sualla da yekunlaşdıraq. Bir sual verim hər ikinizə. Bir ifaçının xarakteri onun uğruna, onun populyar olmasına, sevilməsinə təsir göstərirmi? Bayaq dediyimiz kimi, mükəmməl sənətkardır. Amma xarakterində problem var. Salih, məsəl üçün, bir aparıcı olaraq, bu sənin üçün önəmli bir faktdır ki, deyək ki, xarakteri yaxşı deyil, yedişinə çağırmayayım. Amma sənətkardır da, var da belə ifaçılar, belə sənət adamlar. Sənin üçün bu rol oynayır mı? Fakt mı? Bilirsən, Kazım, mən bir söz deyim də, yəni mənim üçün şəxsən oynayır, amma efir mənim deyil axı. Bilirsiniz, teatrdır, səhnədir, bu bizim atamızın bizə qoyduğu miras deyil axı. Bilirsiniz, mənim sevmədiyim bir insan ola bilər. Amma bu efirdir, bu proqramdır. Mən ondan elə ortam yarada biləcəm ki, heç ondan heç kimin xəbəri olmayacaq. Yəni, bizim evimizə gələn insanları biz necə qarşılayırıq? Efir də bizim evimizdir. Bax, bugün biz sənin evinə bura qonaq gəlmişik, düzdür. Eləcə də mənim proqramlarıma gələndə, eləcə də Əkbərin teatra tamaşalarına gedəndə və s. Amma əlbəttə ki, o faktor özünü daha gözəl göstərir. Mən bir aparıcı olaraq biləndə ki, qarşındakı adam insanlığı ilə və sənəti ilə həmahəngdir, onda əlbəttə o bir başqa gözəllik və zövqdür. Amma mən biləndə ki, bu insanın gözəl sənəti var, təbii ki, sənətinə minnət olsun, qurban olsun həmin adam sənətinə. Onun sənətini biz nümayiş etdiririk. Müğənnilə aparıcı münasibətində olacaq, artıq dostluq olmayacaq yəni. Amma bu gözəl bir şeydir. Bu gözəl dedi Salih ki, evinizdə qonaq gəlmişik və biz buradan hamının evinə qonaq gəlmişik. Hamı bizi, hər bir evə biz qədəm basırıq. Özdə hamının evində baş köşədəyik. Televizoru hamı evində hara qoyur? Nə gözəldir, nə gözəldir. Biz hamının evinə giririk və baş köşəyə gedirik birbaşa. Bilirsiniz, ona görə bilməliyik özümüzü və insanlığımızı. Çox maraqlı bir mövzu açdı. Elə siz açdınız mövzunu, siz də bu mövzunun bir fikriniz varsa yekunlaşdıra bilərsiniz. Dilim olasan dilim. Dilim. Nəsibə xan demişkən, nuxtanı da mən qoymalıyam. Cəlaləddin Ruminin çox gözəl bir kəlamı var. Deyir, ya olduğun kimi görün, ya göründüyün kimi ol. Salih qardaşım çox gözəl vurğuladı, amma səmimiliyi oynamaq olmur. Səmimi görünmək istəyirlər, amma onu oynamaq olmur. Yəni, olarsanız gəlir. Deyirsən, mümin olasam. Sənlə doğulmalıdır. Bir də verişlərə gələn o qonaqlar ki, var, o xasiyyətləri siz tapşırı yerədiniz. Mən o qədər həssas insanım. Ya o insanın sənəti varsa, şəxsiyyəti o deyilsə, mən sənətindən danışıram. Sənəti yoxsa şəxsiyyətli insandırsa, mən onun insanı keyfiyyətlərinə üstünlük verirəm. Əgər ürəyincan olmayan bir qonaqdırsa, mənə sonradan deyir, yan görəmdə olanlar deyir ki, o sənin üz ifadələrindən bəlli olur ki, qonaq sənin ürəyincan deyil. Bir də aparıcı olan şəxs iki dünya bir ola oynaya bilməyəcək. 5 dəqiqə. Onun daxili aləmi nədirsə, onun daxili aləmi nədirsə, o özünü bizə verəcək. Tam razı. Sən ovucun içi qədər açıq aydın olmalısan tamaşaçı üçün. Yenə də tamaşaçı özü seçir. Amma aktor olan şəxs obrazın arxasında gizlənə bilər. Hörmətli tamaşaçılarımız, bol müzakirəli səhər özəl proqramı davam edir. Rəsul, qarxmırsan, burada biz qızıl xırdalıyırıq, sənət adamları. Yəni, bunların hamısını yaz yaddaşına, bunlar sənə lazım olacaq. Təqdim edək bir daha Güləz xanım Məmmədovanın, Azərbaycanın dəyərli xalq artisti Güləz Məmmədovanın yeni layihəsi Asan Könüllülərlə bərabər təqdim olundu verilişin əvvəlində. Sən zəfərsən Azərbaycan. Sən zəfərsən Azərbaycan və Asan Könüllüləri Təşkilatının əməkdaşı Rəsul İbrahimov da bizimlədir. Varmı əlavən? Qeyd edim ki, belə gözəl sənətçilərin və belə gözəl, möhtəşəm xarakterə sahib insanların əhatəsində olmaq çox gözəldir həqiqətən.
qeyd edim ki, mən özüm də Mədəniyyət və İncəsənət Universiteti məzunu olmuşam. Ona görə bu söhbətlər mənə çox gözəl gəlir və hər birinizin fəaliyyətinə çox yaxından bələd olduğum üçün çox xoş bir söhbət gedir burada. Və az öncə qonaqlarımız da məndən soruşmuşdular Asan Könüllülərinin fəaliyyəti haqqında. Bəli. Qısa məlumat verim mən sizlərə də. Asan Könüllüləri sadəcə Asan xidmət mərkəzlərində vətəndaşlara xidmət göstərməklə kifayətləndirmir fəaliyyətlərini. Onlar eyni zamanda bir sıra istiqamətlərdə də fəaliyyət göstərirlər. Hansı ki, bunlar vətənpərvərlik, sosial, beynəlxalq, idman və sağlamlıq. Hazırda burada olduğumuz mədəniyyət istiqamətlərində də fəaliyyət göstərirlər. Qeyd edim ki, təşkilatımızda artıq 8 ilə yaxındır ki, fəaliyyət göstərən mədəniyyət çarçısı proqramı var və biz gənclərimizin mədəniyyət sahəsində inkişafına töhfə vermələri üçün, onların istedadlarını önə çıxarmaq üçün bir sıra layihələr həyata keçiririk. Bu çərçivədə biz bu zamana qədər 100-dən çox tamaşa, 500-dən çox ustad dərsləri, 100-dən çox rəsim sərgiləri həyata keçirmişik. Və qeyd edeyim ki, Cənab Prezident İlham Əliyev də bizim tamaşalarımızdan birində iştirak etmişdi və sonrasında könüllərimizlə görüşərək Asan könüllülərinə və ümumiyyətlə könüllülərinə olan dəstəyi göstərmişdi bu sayədə. Və hazırda təqdim etdiyimiz layihədə də Gülyaz xanım çox sağ olsun bizə dəstək oldu. Eyni zamanda digər Kamran Nur gənc bəstəkarımız, o məni dəvət elədi və mən bu gözəl gənclərlə, Asan könüllülərlə yaxından tanış oldum və şərəf duydum. Rəsul danışarkən bir söz işlətdi. Diqqətini çəkmədi. Hansı? Sənə də çox əziz olan bir söz keçdi orada. Bir məqam. Mədəniyyət carçısı deyə. İctimai televiziyanı, İctimai televiziyanı illər öncə 2005-ci ildə carçı verilişi ilə məhz bax bu səhər qonağımız açmışdı. Elə cənab prezidentimiz də açılışdaydı. Nə gözəl xatirədir. Carçı xatırlayırsan. Sən neçə il əvvələ qaytardın? 2005-ci il, avqustun 29-u, axşam saat 5. Bəli. Cənab Prezident İlham Əliyev bu açılış mərasimində iştirak elədi və simvolik pultun düyməsini bastı. Yəni yaşıl yayın başladı. Işıq yandırdı. Bəli. İctimai televiziyanın yoluna və mən göründüm ekranda. Əla. Tamaşaçıları salamladım. Bilirsən, Əkbər, bu Kazım indi bunu xatırladı. O qədər doğma və pünhan bir məqamdır. Bu tarixdir. Və o tarixin bir parçası olmaq bu ömürlük həmin televiziyanın tarixinə yazılmaq deməkdir. Mən səbəb orada olmaya bilərəm. İndi həyatdır, məsəl üçün deyirəm. Amma yəni mən hər zaman artıq varam orada. Yəni bilirsiniz bu qismət oldu mənə. Bu hər jurnalistə qismət olmur və biz Elnurə Cavadzadə ilə bir yerdə. Onu da yada salaq salamlayıram. İndi orta məktəblərdən birinin direktorudur Elnurə. Yəni bax belə ikimiz bir yerdə efiri açdıq. Çox gözəl bir tarix idi. Çox yadda qalan bir anlar idi. Nə gözəl sən xatırladın. Sən də radioda paralel həmin illərdə. O zaman gəlin bu səhərimizə yenə gözəl bir musiqi qataq. Bir əyləncə, bir rəngarənglik qataq. Gülyaz xanım, sizdən gözəl bir mahnı işləyib. İyə almanızı qonaqlarım. Efirdə ilk dəfə oxuyacağam. Eləmi? Xalq mahnısıdır, qədim. Gürcü xalq mahnısı belə deyək. Amma bizim sanki bizim musiqilərimizə söykənir. Bəli. Biləcəksiniz mahnını işləyən kimi sözləri, amma bizim Azərbaycan dilində İkram Əliyevin. Maraqlandırdı zadisi. Tanıyacaqsınız. Amma yalnızca qonaqlarımız sizdən bir başqa da mahnı istəyiblər. Onu da sonda dinləyərik. Xüsusilə qonaqlarımızın istəyi ilə. O mahnını məxsus istəyiblər. Buyurun, səhnə sizindir. Kim bilər, anlayanda həm ağlayar, həm gülər. Həyat nədir, kim anlayar, kim bilər. Anlayanda gah ağlayar, gah gülər. Bu həyatı gözəl edən üç şey var. Bir inam, iki dostluq, üç sevgilər. Bu həyatı gözəl edən üç şey var. Bir inam, iki dostluq, üç sevgilər. Dəli dolu ürəkdir yaşamağa gərəkdi. Həy, sevgi dolu ürəkdi, bizə yaşatmağa gərəkdi.
yaxşı bax. Hər insanda möcüzə var, yaxşı bax. Möcüzədir bu həyatın naxşı bax. Bir xoş sözə kəlməyə mühtacdır ömrümüzün, günümüzün axışı bax. Bir xoş sözə kəlməyə mühtacdır ömrümüzün, günümüzün axışı bax. Dəli dolu ürəkdi, bizə yaşamağa gərəkdi. Deyirəm Salih, sən olub da zaman zaman mən də layihə gərəyi biz indi mahnı oxumuşuq da, yəni efirlərdə. Amma bu işlə ciddi məşğul olmaq belə bir istəyim var. Mən amma sənə bir şey deyim, mən sizə dinlətdirəcəm bir sənətkar olaraq, bir pedaqoq olaraq. Mənə mütləq deyim, mən mahnı oxumuşam, bu yaxınlarda çıxacaq mahnım. Hələ klipdə çəkdirirəm. Bugün olmaz. Bugün? Yox, bugün hələ hazır deyil. Mahnını sizə dinləyəcəm, bir fikrinizi bildirərsiniz. Amma nə gözəl olardı bugün onu oxusaydın. Hələ hazır deyil. Son aranjman, son işləri gedir. Türkiyədə skripkalar çalınır. Belə söhbətlərdə türklər, müğənnilər deyir. Türkiyədə, yox, zarafat edirəm. O hamı bir müğənnidə soruşanda mahnı falan belə, biraz belə təbbüy, belə mübaliğə edirlər. Skripkalar Türkiyədə çalınır. Aranjmanı Bülent Ersoy'un aranjmançısıdır və s. və ilə axır. Yox, indi zarafat edirəm, amma mahnı olacaq inşallah. Fikrinizi eşitmək istərdim. Bir daha baş sponsorumuz haqqında Berqa çayları, Azərbaycanın məşhur çay markası Berqa verilişimizin baş sponsorudur. Elə biz də indi hal-hazırda Berqa içirik, ona görə əhvalımız boşdur. Əgər siz yaşıl çay sevirsinizsə, Berqanın jasmin və fil çeşidlərinin dadına baxın. Əgər meyvəli və ətirli çaylar sevirsinizsə, o zaman Dream və Enjoy çeşidləri ideal seçimdir. Belə isə Berqanın hər bir halı, hər bir çeşidi çox dadlıdır, ləzzətlidir və elə sloganında deyildiyi kimi əhvalınızı dəyişəndir. Nuş olsun. Verilişimizin sponsoru isə Bioqay adamcılarıdır. Əziz valideynlər, bilirəm ki, bu mövzuda daha çox sizə çox önəmli bir xəbər ötürəcəyik. Çünki yeni doğulan körpələrdə tez-tez köp, qarın ağrıları və müxtəlif bir kimi problemlər ortaya çıxır. Bioqay adamcıları bağırsaq mikroflorasını tənzimləyir, bağırsaq immun sistemini gücləndirir. Bioqay adamcıları İsveç məhsuludur və dünyanın ən aparıcı klinikaları tərəfindən təsdiqlənmiş bir mayedir. Bioqay adamcıları istifadə edin və rahat yatın həm siz, həm də övladınız. Təşəkkür edirəm. Verilişin baş sponsoru Berqa çayları. Sponsorlar Altun Saray və Bioqay adamcıları. Özəl. İndi proqramımıza bir başqa rəng, bir başqa gözəllik qatdınız. Çox sağ olun. Əsas odur ki, burada gözəl əhval ruhiyyə var idi. Vay, məncə də. Və zaman necə gəlib keçdi, biz bunu hiss eləmədik. Məncə tamaşaçı da hiss eləməyəcək. Vəfasız zaman. Biz də tamaşaçıyıq da, düzdür. Yəni biz özümüz də bax kənardan dəyərləndirəndə onun necə hiss etdiyini, keçdiyini hiss eləmədik. Amma sənin o sözün məni bütün vurduğu aləmi bir-birinə alsın. Vəfasız zaman. Vəfasız zaman. Güləz xanım, çox sağ olun. Siz sağ olun, var olun. Çox xoş oldum mənə sənətkarlarımızla. Bahəm, asan könüllülərlə bahəm. Gözəl bir an yaşadıq, gözəl bir gün yaşadıq. İnanın, deyir o günü necə başlayırsan, bütün günü elə enerji ilə keçir. Çox doğru. Arzu edirəm, hər günümüz belə olsun. Doğru. Salih bəyə mən təşəkkür edirəm. Əkbər bəyə təşəkkür edirəm. Mənim canlarım siz, mənim əziz. Canınız ağrımasın. Doğrudan canı dildən qardaşlarımdır. Həqiqətən də çox, çox. Mən hamınıza təşəkkür edirəm, əzizlərim. Həmişə səhnədə olasınız, hər zaman belə nikbin olasınız. Olaq bir yerdə. Olaq, sən də, çox sağ olun. Özünü ayırma bizdən. Çox sağ olun. Qazım, çox sağ olun. Dəvətinizə görə minnətdaram. Zamandan danışdınız.
bir məsəl yadıma düşdü. Dedi, pul qiymətlidir, belə deyilir. İnsan həyatı ondan da qiymətlidir. Bəli, bəli. Amma vaxtı isə onların hamısından dəyərli və qiymətlidir. Vaxtınızı, əziz tamaşaçılar, səmərəli keçirin və belə proqramlara baxın. Bəli, bəli. Vaxtdan danışdığın zamandan sən bizə mövzu verirsən. Sonra da deyirsən ki, verilişi bitirin. Ay kazım, bu verilişi bitirmək olar. Zaman, mənim ümumiyyətlə ən həssas yerimdir zaman. Bəxtiyar Vahabzadə bizim böyük şairimiz çox gözəl zamana bir tərif verib. Deyir ki, zamanı borc alaq biz gecələrdən, duyub yaşamaq ömür deyilmi? Yatmaq, nə görmüsən bu yatmaqda sən? Yatmaq da bir cürə ölüm deyilmi? Vay, vay, vay. Yəni, başlayın zamanınıza, yatmaq nədir? Hər anını həyatın, gecəsini, gündüzünü dəyərləndirmək lazım. Adını gətirin də, adını gətirin də. Dəyişmə, dəyişmə, yaşamaq yanmaqdır, yanasan gərək. Həyatın mənası yalnız bundadır. Şam əgər yanmırsa, yaşamır demək. Onun da mənası yanmağındadır. Bəli. Və Asan Könüllüləri Təşkilatının əməkdaşı Rəsul, çox minnətdaram sənə də əzizim. Uğurların bol olsun, sənin hələ gələcəyin qarşıdadır. Minnətdaram. Çox sağ olun, mən də təşəkkür edirəm. Belə gözəl insanların əhatəsində olmaq mənim üçün də çox xoş oldu. Çox sağ olun. Gəlin hamımız bərabər inək səhnəyə. Bizim bu səhərki dəyərli xalq artistimiz Gülyaz xanım Məmmədovanın gözəl bir Mənə bax mahnısı ilə hamımızı rəqs edirik, əylənirik və günə davam edirik. Mənə gəl Fidan Cəbiyevadan gələcək musiqi və söz müəllimi. Gözəl mahnıdır, gözəl. Özlər istədilər. Çox gözəl, ona görə sizi tək qoymayacaq meydanda. Gedirik, qazım çox sağ ol bir daha. Sağ ol, hər şey üçün var olun. İstəyirəm ələ topu, dedikodu gəzənləri həmən unudu. İstəyirəm ələ topu, dedikodu gəzənləri həmən unudu. İncim eylə gəl mənimlə, ürəkli ol. Göz qaş eylə, bir sevgilə ürəyimə dol. Alışır könlüm hay harararay, bal dodağından ver mənə bir pay. Alışır könlüm hay harararay, bal dodağından ver mənə bir pay. Mənə gəl, mənə gəl, diləyini tut, sevincindən hər şeyi həyatda unut. Mənə gəl, mənə gəl, diləyini tut, sevincindən hər şeyi həyatda unut. İncim eylə, gəl mənimlə, ürəkli ol. Göz qaş eylə, bir sevgilə ürəyimə dol. İncim eylə, gəl mənimlə, ürəkli ol. Göz qaş eylə, bir sevgilə ürəyimə dol. Mənə gəl, mənə gəl, diləyini tut, sevincindən hər şeyi həyatda unut. Mənə gəl, mənə gəl,
Verilişin baş sponsoru Berga çayları. Sponsorlar Altun Saray ve Biogaya damcıları. Özel.